Xəzər dənizində qorxulu bir mənzərəni gətirəcəyində ekrana Xəzər dənizində uzunluğu 1,5 metrə yaxın olan ilan görünüb. Bu barədə Baku Postaza görüntülər daxil olub. Videodan ilanın sahilə doğru hərəkət etdiyi aydın olunur. Uzun ilan insanları qorxuya salıb. Qeyd edək ki, son günlər Xəzər sularında ilanların peyda olması ilə bağlı xəbərlər yayılıb. Həmçinin bir neçə gün əvvəl metronun 28 may və Həzəaslanov stansiyasının qarşısındakı ərazidə də İlanlar ortaya çıxmışdı, onların şəhərdə çoxalmasının səbəbi isə hələlik məlum deyil. Hara getdi bu ilan? Orada.